Sosial Tədqiqatlar Mərkəzinin təşkilatçılığı ilə Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri son 30 ildə mövzusunda konferans keçirilib. Konferansda çıxış edən Sosial Tədqiqatlar Mərkəzinin idarəetinin sədri Zahid Oruç deyib ki, bu il oktyabrın 2-sində erməni əskərlərinin təsdiqlənməyən qətil görüntüsü ətrafında yaradılan ajotaj qələbəmizə zərbə vurmaq məqsədi daşıyır. O qeyd edib ki, Azərbaycan 2-ci Qarabağ müharibəsini beynəlxalq hüquqa tam uyğun, ədalətli şəkildə aparıb. Əslində hazırki reallıqda Ermənistan özü 12-14 sentyabr hadisələrini əldə bəhanə götürərək, qlobal dünyanı üstümüzə qaldıraraq daha çox maddi maliyyə belə deyək ki, istəyir və bunu tələb edir. Amma Azərbaycanın qarşısında 10 milyardlarla dollar vurulan ziyanı ödəmək imkanındadır mı? Belə görünür ki, xeyir. Belə olan təqdirdə biz düşünürük ki, Ermənistan bu təzminatı torpaqla ödəməlidir, ödəyə bilər. Bu planda Zəngəzur dəhlizinin Azərbaycana vurulan hərbi və yaxud müharibə cinayətlərinin iqtisadi, siyasi, mülki ziyanların əvəzində verilməsi daha doğru olardı. Ali Məhkəmənin sədri müavini Çingiz Əsgərov isə nəzərə çatdırıb ki, 2020-ci ilin oktyabr ayında Azərbaycan dövləti Avropa Məhkəməsinə dövlətlərarası şikayətlə müraciət edib. Humanitar hüquqa istinad etməsə də Avropa Məhkəməsi əslində bu cinayətləri təşkil edən əməllərə qiymət verir. Çünki Avropa konvensiyasında nəzərdə tutulmuş yaşamaq hüququdur, işgəncələrə məruz qalmamaq hüququ, məcburi əməyin qadağan edilməsi, şəxsi və ailə həyatına hörmət hüququ, vicdan azadlığı, ifadə azadlığı, hərəkət azadlığı və digər təhsil hüququ və digər bu hüquqlar biz onu göstərmişdik ki, Ermənistan tərəfindən pozulmuşdur. Və bu pozuntular məhz müharibə cinayətlərinin törədilməsi nəticəsində baş vermişdi. Baş prokurorluğun istintaq idarəsinin rəisi Nemət Əvəzov qeyd edib ki, son dövrdə sosial şəbəkələrdə əsir kimi götürülməsi iddia olunan bir neçə erməni hərbi qulluqçunun qətlə yetirilməsi və onların meyitləri üzərində təhqirici hərəkətlərə yol verilməsi barədə hələ ki, mənbəyi məlum olmayan bir neçə videonun yayılmasını az qala Azərbaycan dövlətinin soyqırımı siyasəti kimi qələmə verirlər. Cinayət məcəlləsinin 115-ci maddəsi ilə cinayət işi başlanılıb. Hazırda bu faktlarla əlaqədar 10 cinayət işinin ibtidai istintaqı davam etdirilir. Əgər videoda əks olunduğu kimi, iddia edildiyi kimi həmin şəxslərin, hərbi qulluqçuların təqsiri sübut olunarsa, ümumiyyətlə cinayət faktının olması öz təsdiqini taparsa, təbii ki, cinayət məsuliyyəti məsələsi həll oluna bilər. Və istintaqın gedişinə hər hansı bir dövlətin və beynəlxalq təşkilatının bir bəyanatı təsir göstərə bilməz. Yalnız vətən müharibəsi dövründə Azərbaycan Respublikasına təhvil verilmiş çoxsaylı Azərbaycan Respublikasının hərbi qulluqçularının nəşrləri tərəfimizdən ekspertizadan keçirilir. Nələrlə rastlaşmışıq, nələr görmüşük, o nəşrlər üzərində xüsusi qəddarlıq, amansız rəftar əlamətləri. Azərbaycan torpaqlarında Ermənistanın hərbi cinayətləri mövzusunda çıxış edən Müdafiə Nazirliyinin hərbi hissə komandirinin ideoloji iş və mənəvi psixoloji təminat üzrə müavini Polkovnik Elşad Əbilov deyib ki, Fərux və Edilli kəndlərində aşkarlanan kütləvi qəbristanlıqlar Ermənistanın hərbi cinayətlərini təsdiq edir. Azərbaycanın 1 milyondan çox insanın qaçqınlığa gətirilməsi, 20 mindən artıq vətəndaşımızın qətlə yetirilməsi, 50 mindən artıq vətəndaşımızın yaralanması və 4 minə qədər vətəndaşımızın hal-hazırda hələ də əsirlikdə olmasıdır, itkin olmasıdır. 10 noyabr 2020-ci il tarixdən bu günə dək Azərbaycan ordusunda mühəndis qoşunları tərəfindən 27.590 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənmişdir. Elşad Əbilov onu da qeyd edib ki, bu dövrdə mina partlayışları nəticəsində 8 hərbçimiz həlak olub, 85 hərbçimiz yaralanıb. Aytən Sakit qızı Xəyal İskəndərov, İqrar Eyvazov, APA TV.